Meştaka pazarının girişindeyiz. İnşallah çekilişimiz devam ediyor. Hal hazırda Novruz bayramına alakadar kozlarımız, fındıklarımız gelip deyip yine girişte. Bunlar niye bir yere salmış ha? Yerimiz yok. Yere göre, yer darlığına göre. Yer darlığı. Bunlar ne sordu atam? Yine girişte bir sistemi kardeşin diye. Ne sordu bunlar? He, sazandı da o. Sazandı. Kardeşimizin öz balık sihi var. Parayım. He, balığı tutup atlarını tam bilmiyor. Samir pazar olsun atın. Samir. Ha? Gel lan, hem gel lan. Geçen bir tane de 200 balık oyunumuz girdi pazara. 750 manata. Allah pazar, Allah pazar versin hem. Hem bizim böyle meyve, Novruz bayramına hem hazırlaşırdı. Şey mandalimiz. Ama bunlar ne içedim? 1 manata da kıymetleri. 1 manat, 1.20. Bayram kabağı indirim. Bayram kabağı indirme salıp. Ama bu lafeler 10 manat. Her yıl 14-15 manat. Özellikle her sokta var. Karışık. Bu tarz pendiri. Bu koz ne içerdi lafesi? Lafe. Lafe 14 manat. 14 manata indirme düşük maşallah. Alma ve almalar 50 katı. Ama bunlar kuba alması değil mi? Ne görürsen yerli malı. Tabii mallardı. Farişten gelmedi. Öz istihsalımızdı. Bayrama göre de hem insaflı da indirme salıp. Nömrəmi ilə yazırıq. Hə, nömrəni neçədir? Bir dənə deyin, Zəhmət olmasa. 055-575-368. Hə, əminə əlaqə saxlaya biləcək, çatdırılma da var. Evdən gəlib aparaq bilərlər. Əmi, Allah pazar versin. Bunlar ikisi də 200 baladır. Bəli. Neçə çıxır əmi? 1100-ə. 1100-ə, ikisi də 200 balı ilədir. Balalar da erkək dişidir yəqin. Bəli. Ne çadır karın değil mi bunlar, bilir misiniz? 3. Kaçlarını çekmişler? Bu hala o da 5 yarı. 10 balla 2. İkisi de erkek balıyla, ikisi de dişi balıyla. 3. karın. ₺0.55 329 29.14 İsteyen əmin əlaqə saxlaya bilər. Surakhanı. Təcili satılır heyvanla. Allah pazar versin. Bu neçə qarındır bu 200 bala? Bu 5 qarındır. Pazarlı qarı. Neçə versəm? Hə. 700 də deyirəm. Hem alakını biraz var, alakını biraz var. Ya hatta bizim var. 050. 050. 464. 464. 75-49. 75-49. Eminen alaka saklayabiliriz. 200 balada su büyük keşe balalar da var. Zekeli. Benim cedbe ya. Hal hazırda Ragim kardeşimiz tesadüfatla. Ay Ragim, Ragim, atam 200 baladı o. Keçi. Boyun ne boyun? Boyun yok, teş balalı. Heh, bala ne içeydi? Teş balalı 195 mata. Dişli koyun değil. 195 mata dişli koyun. Daldaşı koyun, dişsiz koyun değil. Evreş değil. 180 mata. O bir sardaşı kuzutlar da 200 mata. 170 mata, 75 mata böyle koyunlarımız olur. Bu koyun, dişi yoktu bir tane. Dişi et bir tane değil. Ama gidebilirdi hacı ya. Trakez koyun. Trakez koyabilirdi. Alaka nömrem neyse de tamam. Alaka nömrem 055. 055? 51. 051. 466. 466. 39. 09. 09. Ragip kardeşimiz. 24 saat aktif nömre. Allah pazar versin kardeş. Bunlar neyse çıkır bir kuzularımız. Hamsın görse 155. 155 ne bir tanesi değil ha. Diri çekilini çevirsiniz. Yok, yok. Diri çekilini çevirsiniz. Yoksa yok, ayak ustan da. Ulan neçə aylıqdır? 3-4 aylık. 3-4 aylık kuzu. Əmili kuzulardan mısın? Əlaqə nömrəniz var?
Hatta görsen istiyorlar. 070 974 0635 İsteyen kardeşler ilaqa saxlaya bilər. Allah pazar versin. Sağ olun. Əlif ərəmimizin qoyunu, Əlif ərəm cəbər görür, Əlif ərəmimizin qoyunlarıdır. Amma bunlar cavandır yoxsa yaşlıdır? Yaşlı da var, cavan da var. Neçə çıxır qiymətləri? Mənim 130 manatdan 300 manata qədər. 130 manatdan 300 manata qədər. Balalı qoyunu görsün. Balalı qoyunu da var. Hamısı balalıdır. Bu dəlsən bu dodağı silikondur. Silikon da, o şey. Silikon dodaq. Amma ana bala neçə çıxır? Ana bala 200. Ana bala neçə çıxır? 220 manata endirmə salıb qabaqdan bir dişi də düşürdü. Ara qırıqırsan. Şimdi var. Hə, nəsədir? Əlif bəramımızın əlaqə nömrəsi. Əlif nömrə neçədir? Əlif bəram əlaqə nömrə neçədir? Əkot düşündə ora. 660 070 660 660 2238 2238 Əlif qızlarımız var. Gəlin gəl. Burada da belə qızlarımız var. Deyir 8-i 7 manatdan deyir qardaş. Kürtistan qızları. Yeri bazar asıl var ne? Qarşan. Qiymətdə. Həmin neçə olur bunlar dirsəksin? Bunlar 6 manat 70 köpüyü, 6 manat 80 köpüyü, 6 manat 7 manata qədər də? Bəli. Dirsəksi 7 manata. Kürdistan quzu. Kürdistan dəmi bunlar? Azərbaycanda yekələnir. Kürdistandan gəlir, burada bax, 3 ayın burada. Maşallah, hamısı da köydür. İstəyən qardaşın əlaqə nömrəsi var əmi? Əlaqə nömrə, bəli. Neçədir zəhmət olmasa? 070 911 63 Əmin əlaqə saxlaya bilərsiniz. Qəşəq qurbanlıq quzuları da var daimi. Kim istəsə kəsiyə də verir. Kəsiyə də verir. 14 manat 50 köpəyə. 14 manat 50 köpəyə təmiz ətini verir. Bəli. Allah bazar versin əmi. Sağ ol. Xeyirli olsun. YouTube kanalımızda girib izləyə bilərsiniz. 400 manat. Qardaşın 4 dənə belə quzusu var. Neçədir qardaş qiymətləri? Bərkilər 180-də də. Qaralar 200-ə 4-ü deyir çəkdi. İsteyen, əlaqə nömrəm var. Bəli. Neçədir zəhmət olmasa? 070 909 2990 Qəşəq qurbanlıq quzulardır. Hər həftədə qardaşda quzular olur. Bəli. Kim istəsə əlaqə saxlasın. Erkəkdir 4-ü də. Bəli. Evdə də quzular var. İsteyen əlaqə saxlasın. Sağ ol qardaş, bazar olsun. Çox sağ ol. Qardaşında belə quzuları var. Həm vlandri çəksən içəyədə. Bəlkə də çəksən içəyədə. Üçəcəyə 6 manat 70 şükür. 6-70-dən, qəşəb quzular. 6-50. 6-50-dən verir, deyir, 80. 6-ya da verir, qardaş, deyir, istəyən olsun. Əlaqə nömrəm var əmi? Əlaqə nömrəm var. Əlaqə nömrəm istəyir. Hər həftə bazar doğru qədər. Kim istəsə gəlir bu çoxdur. Allah bazar versin. Sağ olun. Həmə belə sani kəsilir, canı ilə əlləşir burada. Eşək qardaşım, belə heyvanlar var. Bu ekiz baladır o keçimiz. Bəli. Neçəyə çıxır o ekiz bala? 180. Bu təkəmiz neçəyə dəmi? O 320. 220 manat. Eşək belə qoyunlar da var. Amma bu qoç neçəyədir, deyə o yekə? 450. Beyləqəndir o. Beyləqən qoçudur, 450 manat. Şəhə belə bir hələb təkəsidir. İstəyən deyə bazara gələ bilər. Hələb təkəsidir bu da. Bazar olsun, həm?
Şey, kardeşimizin kuzuları neçədən bunlar? 185 manata, özü də bazar gününə görə indirmə salıb. Kişinin heyvanlarıdır. Bacan Allah bazar versin. Başqa yerdə. 185 manat. Aşağı yer var bunların. Qapıda da var da heyvan. Əlaqə nömrə də deyir, Ramana da qalır qardaş, Ramana savxoz. Ramana savxozun girişində. Neçə? 055 764 0168 qəşəy əmli quzulardır. Həyətdə bu qardaşın ikiz bala qoyunları da var. Ucuz qiymətə satır təcili. Atana deyir oradadır. Atana deyir yolunuzdur, deyir keç alın. Əlaqə saxlayın Ramana savxoz. Neçədir? 055? 055 764 0168 055 764 0168 Əlaqə saxla bilərsiniz. Allah xeyrini versin qardaş. Bu neçədir? Bu 3-8 manatdır. 8 manat. Elçəkdir elə. Dişidir yox. Namazlığa da yarayır. Namazlığa da yarayır. Apar Əsətin yanına. Hə, Əsətin yanına. Davam edir. Hə? Cavan da İvan. Son onu verersen şu 99 lira. Her şeydi dişi. Süper de Cavan İvan. Burada şak kalıyor. 12 tane şu. Buna bak. Yani dişimmişsin bunu. Götür apa. Allah keşke. Balası da maşallah. 400 manata deyir ana bala. Neçədir həsrət ana bala? 400 manata. Ekə baladır. 2 balı ilə. 20 də var. Ana bala satır qardaşımız. Neçə dəm ana bala? Ana bala 350-yə. 350 manata. Həmi neçə litr verir bu süd bilirsiniz? 3 litr. 3 litr süd verir. Balası nədir bunun əmi? Əşək balınadır. Anası da turlanır. Görürəm səni. Gəl. Əfqan uşağı TV onu tafta qurban olun. Sən axtar. Şey yerində torbada tikib dayı. Əmi əlaqə nömrəm var. Necə? Əlaqə nömrəsi var. Yox, hələ satacağım. Bu da pazarda satır. Sağ olun, çox sağ olun. Bas satır. Əmi, kebablarımız neçə çıxır? Kebablar 2 manat. Neçə? 3 manat. Toğlası 5 manat. Toğlası 3 manat, balıqı 5 manat. Allah bazar versin, əmi. Nə edirsən? Sağ ol, yaxşı olasın. Qazımsız da nəyini yiyəm, yox. Kebab ya. Hə? Müşmüş olsun. Aynı yemeği var sana. Sağ ol, əmi, müşmüş olsun. Lamağa gəlsin. Bir yerində də var keçin. O nə qədər sürdü? 2 litr. 320 manata deyir qardaş. Hələqin nömrəsi yoxdur. Allah rəhmət olsun. Bu neçə 100 manata dedin qiyməti? Bəli, Angolkadır. Angolka sortudur, xarici. Boğazdır bu əmi? Bəli. Əlaqə nömrəni neçədəmi? 077 077 341 341 8152 Saray. 8152 Sarayda başqa heyvanlar da var da. Yerdə də var da. Ekiz bala var. Başqa heyvanlar var, hə. Kim istəsə əlaqə saxlasın. Kəsməyə çəpişlər. Kəsməyə çəpişlər də var da. Pazar olsun əmi. Yerini neçə çıxır bu əmi bu? 380 manata deyirəm. Bunu aparalım, nədir? Ana bala.
Eşek belə bir dənə erkək toğlumuz var. Əmi, bu neçə yaş var bunun? Bu yaşı olmayıb. Yaşı hələ olmayıb. Neçədir qiyməti? 400. 400-ə deyirəm. Beyləqan da bəmi? Həli, təmiz. Təmiz beyləqan sorsun. Hə, 055 631 631 0198 0198 əlaqə saxla bilərsiniz qardaşım. Şəhərlə qızlarımız var. Bunlar bir neçə su təxmin qiyməti var? 235 manatdan bir dənəsi. Əmliyyət buzlardan olsun. Oh, 550 manatdan deyirəm, onun da qiymətləri 500 manatdan olsun. Kuzularımız da var, beyləqanlı bunlar. Ana baba da var, fərqli satılır. Eşek kardeşim böyle bir koçu var. Kardeş neçə yaş var bunun? 2 yaş var. Yaşın artamıyor. 2 yaşlı böyle bir koçu. Neçə çıxır bu əmi? 1000 manata deyir kardeş. 2 yaşı var. Əlaqə nömrəm var yerdə. 055 252 07 27. Kardeş əlaqə saxlaya bilərsiniz. 2 yaşı var koçu. Maşallah. Böyük də koçdur. Kim istəsə əlaqə saxlasın. Şey, burada anabalalar da mı bunlar? Neçə çıxır bunların biri? 350 ya. Qaladır bunlar? Bəli. 350. Neçəci qarındır bunlar qardaş? İkinci qarındır. Ha, bunlar nədir qardaş? Bunlar... Qısırdır bunlar? Yox, anabaladır, qısırlar, boğazdır. Qısır yoxdur. Anabaladır, boğazdır bunlar da. Bunlar neçə çıxır? 200-dən başlayır, 500. Hər qiymətə var qardaşda. Bir də əlaqə nömrəz var yeri? Yox, ehtiyac yoxdur. Ehtiyac yoxdur. Hər bazar burada olsun, onda yoxsa? Yox, elə içəriz, bir bazardan. Hə, bir bazardan bir gətirir. Allah bazar versin. Sağ ol, çox sağ ol. Sağ ol. Şəhətdən də saniyə keçimiz var burada, yiyəsi yoxdur. Nə tərsən, nə var, nə yox? Tək qalmasan burada. Qardaşın da belə bir qala qoçu var. Neçə yaş var əmə bunun? Bir yaş iki aylıq. Bir yaş iki aylıq, maşallah özə köyüklü, qəşəti saxlayıb. Cavan heyvandır. Neçə çıxır əmi? 1000 manat. 1000 manata deyir əmi. Əmə, əlaqə nömrəz var. Əri. Deyə də zəhmət olmasa. 050. 050. 540. 540. 61. 540. 61. 540. 61. 33. İstəyən əminə əlaqə saxlasın. Maşallah uzun da qoşdu. Uzundur da heyvan. Allah bazar versin əmə. Sağ ol. Allah üstündə sağ ol. Sağ ol. Sağ ol əmə. Alpin də mi bunlar? Bəli, Allah bazar versin, təmiz alpin keçilərdir. Dişidir bunlar, həm ikisi də? Dişidir, boğaz heyvanlar. İkisi də dişidir, ikisi də boğazdır. Biri kabaşdır, biri də buynuzdur. Maşallah, gözəldir də. Süper də, alpinlər təmiz cins. Tək balasında çevir. Həm əlaqə nömrən yoxdur? 050. 050. 346. 346. 06-09 06-09 Əminən əlaqə saxlaya bilərsiniz cins heyvanlar. Bazar olsun əmi. Sağ ol. Allah sağ olsun. Sağ ol əmi.
O karışık olsun. Kardeşim bir heyvanlar var. 7'ye. 1.80 neçiydi bu lan? 8 manat. 8 manat. Arzabedi Beylan. Arzabedi Beylan hem de kuzlarda olsun. Allah pazar versin kardeşim. Alakın ömrünü bu arada. 0.73.55. 0.73.55.50.55. Kurbanın kuzlar da var kardeşler. Biz gene araka saklasın. Süper emriler de olsun. Arkadaşlar bir dakika zor var. Ama bunlar bir neyse çıkar. 15 var. 15 var. Ne sordun bu? İyi de abi. İyi de kazlar. Altmış iki yirmi iki. Kardeşler alaka sağlık götürürler. 15 manat çıkır bir tanesi. Bin de gazları. Şey böyle yaşı. Beylekan da bunlar öyle yerde. Beylekan da koştu. Yerli. Neyse çıkar onu bir. Misal o böyle. 650 manat. İnşallah süper bir şey hadi. Ama bunu balası erkek dedişi. Erkek balıyla. Ne 500 manata? 500 manata. Neçinci karındı? Neçinci karındı bu? Birinci karındı. Birinci karına da o maşallah süper balası var. Alakın ömrü neçədir? 682 47 69 55 0 55 682 47 69 47 69. Elə bazara birinci dəfə çıxıram, elə sən də gəlib çəkdin mənə. Özüm də çəkəs olmasa, özüm də düşdüm. Bu düşsün, hə. Elə adam var deyə çəkmə, ona görə çəkmə. Nədən qorxum, öz heyvanım da, Allah səni, uğurlu zor getməmişəm. Hə, Allah bazar versin, əmi. Sağ ol, sağ ol. 500 manata deyir, deyir, aşağı yeri də var. Razılaşma yolu var. Razılaşma yolu var, həmən nömrünə də əlaqə saxlaya bilərsiniz. Süper de maşallah kurbanlık balası var. Kurban. Eşe burada ha emin bir tane. İnşallah bakarım. Eşe bir tane kasap böyle sata kadar. Bunlar neçe çıkır kardeş? 1 manat. 1 manattan verir. Allah pazar versin kardeş. Yorulmuyorsan. WhatsApp'ını maşallah eşe lezzetli balası var. Allah pazar versin emin. Allah köpeğin olsun. Sağ ol. Eminle alaka saklayabilirsiniz. Güzel insandı, güzel xasiyyəti var qıtağımızın. Nurlan kardeşimiz təsarifatındayıq. Allah pazar versin, ay Nurlan. Ne vaxtı görmürdük kardeşimizi. 200 bala koyuyoruz. 200 bala neçədir? 3-cü qarı. 500 bala. Nədir balaları Nurlan bunun? Bir erkək, bir dişi. Bir erkək, bir dişi. Nə sortudur bu kardeş? Beyləqandır. Bir beyləqan ama beyləqan oxşan bırak. Beyləqan diyor. Yani. İşe kuzular var. 500 manata değil. Ha. Bir sen diğer kuzular. 150 manata değil. Nasıl dediğim koyun hanı o? Bir tane dediğim koyunumuz da var. Bir de böyle koyun var. Bogaz koyun. Bogazdı. Abi bilmem ne sattı. 350 manat. 350 manata değil. Alakan numara ne sen durla mela? 070. 070. 79. 979. 79. 15. 79. 15. Böyle 300 bala keçi var. Keçi. Ha bu ne keçi? 300 bala. 390 manat. Nerede balalar bunu? Erkek dişidir yani. Erkek dişidir. Böyle koyun var. 230 manat. 230 manat ha. Sərhədin o yüzündən qalıb heyvanımız. Eşil bala maşallah keşək. İsteyən Nurlan qardaşımıza əlaqə saxlasın. Neçə idi Nurlan qardaşımız? Bir dənə də yetişsin. 190 manat. 290 manat. 200 balalı beyləqan qoyun. Ha, bildim onu bildim. Əlaqə nömrə bir dənə deyən düşsün. 070 979 79 070 979 79 15. 24 saat nömrə aktivdir. 30-40 manata keşək quzuları da var Nurlan qardaşımızın. Var, var. Əlaqə saxlaya bilərsiniz. Sağ ol qardaş. Sağ ol, sağ ol. Allah ürəyinə qədər versin. Kardeşimizin böyle heyvanları var.
Bilal, bunların 18 neskədi? 7-80'dan 1-1-8. Çok sevimli kızlar. Deməli, quzular bağı başlayır burada. Sağ ol. Quzular başlayır bağı burada. 90 ilə 130 arası. 130 arası. Problemsiz heyvanlardır, sağlam heyvanlardır. Əlaqə nömrə deyirsən? Hə, 055-284-64. Yəni başqa cür heyvanlar da olur. Gəlib nə gəlsələr, yəni problem yoxdur. 055-284-64. Əlaqə saxlaya bilərik. Əlaqə saxlaya bilərik zəhər qardaşına. Allah bazar versin. Sağ ol, sağ ol. Rakip kardeş, Allah pazar versin. Satmışsan bir şey kız? Yok abi. İstemem sen. Niye? Yoktu, pazar yoktu. Pazar yoktu. Alsan güzel şey. Allah pazar versin. Çağırın. Çağırın. Emlik kuzulardı kardeşimizin. Çağırın kuzulardamız. Numara deyin, yazın. 055-855-16-12 855-16-12 Allah pazar versin. Ay Esad, Allah pazar versin. Bunlar neçə çıxır? Hansı? Demi keçilərimizdə? Keçi 170 manat, 850 manat, 160 manat. Sanın keçidi bu. 150 manata koyun. Koyunumuz var. Tek koyundu 150 manata. Allah. 280 manata. Pazarın akı. Neyse ikinci karındı bu. İkinci karındı. 380 manata. Dişi balası var. Büyük balası. Balanın harcısı 13 külatı olan təmiz. 380 manata. Həsrət əlaqə nömrə də dedə zəhmət olmasın. Sağ ol qardaş, Allah sənə bazarı versin. Çox sağ ol, Həsən, öpürəm. Qardaşın belə bir heyvanı var, ikinci qarına delə. İkinci qarına, erkək balı ilə 300 edir. Süper də böyük balası var. Əlaqə nömrə də deyə qardaş, bir də görsən istəyən. 055-791 791-71-98 Eşek balıyla da kardeş, zaman heyvandı. Əlaqə saxlayın götürün. Kardeşin nömrəsi de açıqdır. Öz balasıdır. Bunu sonra ne çevirirsen? 290'a da verir. Pazar olsun kardeş. Bilirim, ne var, ne fazla mısın? Sağ olun. Nerede ne bu belə? Bu sani. Sani tək çəpişdi. Ne çiyədi? Bir de qalınlar da. Hə, boğazdır həm də. Hə, üçü birində. Aysulam. Allah pazar versin. Ne çiyədi? Bu 280 manat. 280 manat deyir. Başka heyvan var? Başka heyvan yok. Alakını burada deyir. 070 070 Haşerim telefonunuzu açın.
Her şeyle mi telefonunuz atsın diye kardeş? Ha. Nog 70, 849. 849. Nog 7, 77. Nog 7, 77. 24 saat nömrə aktivdir. Bəli. Gece 2'de, 3'de narahat edə biləsiniz kardeş, özü deyil. Saniye buyunuzu keçir. Buyunuzu. Evde bir tane de kuzusu var kardeş. Təcili satır 30 manata. Ay söyle. Alaqa sahnin götürür. 30 manata? 30 manata. Dişi kuzudur. Geldiğine yok yok burada çıkacağım da. Alaqa nömrəsi de var kardeşim odadır. Alaqa sahnin. Kardeşimizin böyle itler var. Bunlar ne sorta diyeri? Bunlar Kafkaz, Dağıstan. Borusun törömeleri. Dağıstan sorta. Neyse çıkır biri? Biri 350. 350 manata diyor kardeşim. Kafkaz çempiyonu, Borusun törömeleri. Nekizelerdi. Alaka numaram var kardeşim. 055. 055. 575. 4457. 575. 4457. Kardeşim alaka sağlayabilirsiniz. Kıymetle de indirme edecek. Atasının anasının senetleri var. Senetleri de var, gösterebilir. Allah pazar versin kardeş. Bu nömrünü alaka saklayın. Şimdi bu heyvan. İkinci biçim. Neçə çıxır biri? 7 manat. 7 manat. Malın qiyməti qalxıb da. Hə, hər şeyin qiyməti qalxıb. Qardaş da oradan bıraxır üz aşağı. Yorulmayasan yerdə, yorulmayasan. Hə? Hə, ikinci biçimdir, 7 manata. Bu haradan gətirsiniz bunlar qardaş? Neftçalar ayının qol qarabacaqsan. Neftçalardan gətirib qardaş. Allah bazar versin. Belə çox götürəndə aşağı verir də. 70 köpük. Aşağı düşür. Araqa nömrəm var. Bir de ata var, bir de görsün. Ne ile? 050 325 75 16. Böyle kardeş çatdırılma da var maşınla. Super de oturdu. Çok götürene 6 eşladan deyir verdik. Meştağa pazarındadır. Ola bilər de kim istese əlaqə saxlasın kardeşler. Əlaqə saxlayıp kardeşler götürə bilərsiniz. Allah pazar versin həmin. Sağ ol. 6 hashtag'dan kadar çattırılma da var. Kuraştırma da var. Kuraştırma da var diye. Ne şey oldu, süper oldu. İkinci çalım deyirler de. Ne şey, burada saman da var. Yere bu saman ne çıkar, bilir misiniz bunu? 3 manat. 3 her şeyin kıymeti günü günden kalkır. Vatan da kıymeti. Kalkır, ona göre de etin de kıymeti kalkır. Hamısı bir-birinden əlaqədir. Allah ürəyinə görə versin qardaş. Yorulmayasan. Sən də burda. Kardeşim böyle bir atı var. Neçə çıxır kardeş bu? Bunu 38-40 yeriyir. 38-40 yeriyir. Bu at barada bir deyir, bu nə tərdir bu? 6 yaşı var. 6 yaşı var. Cavan. Sürülmür. Ben çok sürülmür. Hər kəs önündə özü oynadım. Həvəsdə atdım. Allah bərəkət versin. Neçə deyirsiniz kardeş? 1200 demişəm. 1250. Alaka nömrəni də deyin zəhmət olmasa. 055. 055. 713. 713. 92 64. 92 64. Qardaşın əlaqə saxlayın. Pis növdür da yəni. Pis heyvandır. Yeriyən heyvandır. Yeriyən heyvandır. Yəni, kim istəsə götürsün sözü. Dənə Allah dursun yeriyəcək. Hə, yaxşı. Yaxşı heyvan, cavan heyvandır. Qardaşın əlaqə saxlaya bilərsiniz. Hə, Məştağadır da ümvan. Hə, əlbəttə Məştağadır. Məştağa kəndidir. İndirim deyir yer bir balaca kardeş deyir. İnşallah güzel şeyler kaldırır. Allah pazar versin kardeş. Sağ ol kardeş. Sağ ol kardeş. Çok sağ ol.